was a little girl, afraid of the big white world. She grew up within her castle walls. Now and then she tried to run. Not screen over testing is a hub. Well, must not be. Herkes olmayabilir. Bir, impression, səbirsiz. Aferin. Industrious, zəhmətçir. Bu, səhvdir. Devoted, sadiq. Bu da səhvdir. Envious, paxıl. Bu, götürülür. Aferin. Brave, cəsur. Bu, götürülmür. Root, çobuk. Bu, götürülür. Bəli. 1, 4, 6. Düzgün cavab. Y variantı. Bəli, 1, 4, 6, Y variantı. İndi şəhs bir şey soruşum burada. Deməli, hər kəs olmaya bilər dedik, elə deyilmi? Impatient sözü mənası necə verdik? Səbirsiz. Səbirsiz. Hər kəs səbirsiz olmaya bilərsə, onda hər kəs necə ola bilər? Səbirli ola bilər. Yəni, buradan biz mənfidən müsbətə doğru çeviririk deyə. Ona görə burada iki mənfi, bir müsbət, bir qədər riyaziyyatla əlaqələndirir. Ona görə mənfi olanlar götürüb, düzgün cavab 1, 4, 6 verir. Bəli, thank you very much. Kasper sifət mövzusundan 31 nömrəli testin cavabı. One should be. Hər kəs gərək olsun. Gentle, nəzakətli. Responsible, məsuliyyətli. Məsuliyyətli, aferin. Sincere. Səmimi. Səmimi. Aferin. Hopeless, ümitsiz ola bilməz. Ümitsiz ola bilməz. Greed, açgöz ola bilməz. Greedy, elə mi? You var sonunda, why? Bəli. Why var, greedy. Aha, və covertly? Covertly, qorxaq. Qorxaq, bəli, qorxaq. Düzgün cavablar nə oldu? 1, 3, 5. Bəli, 1, 3, 5. Hansı variantda uyğun gəldi? A variantı. A variantı, bəli. 1, 3, 5, A variantı oldu.